Musiqidə ziyarətçilərə öz imkanlarını geniş çeşiddə təqdim edən müəssisələrdən biri Gilan FMCG şirkətidir. Qida sektorunun bir çox sahələrini əhatə edən şirkət ziyarətçilərə ən son nailiyyətlərini nümayiş etdirir. Müəssisəyə məxsus yeyinti məhsullarına Avropa, Asiya bazarları ilə yanaşı Amerika Birləşmiş Ştatlarında da rast gəlmək mümkündür. Əsas olaraq alkoqolsuz içkilər, süd məhsulları, çips məhsulları və konserv məhsulları ilə təmsil olunuruq və dünyanın bir çox ölkələrinə eksport edilir. Əsas olaraq eksport etdiyimiz ölkələr Amerika, Kanada, Ərəb ölkələri, MDB ölkələri və bir çox Avropa ölkələridir.